Ölkəmizdə minimum əmək haqqının artırılması ilə əlaqədar olaraq sahibkarlıq fəaliyyəti ilə məşğul olan şəxslərin bu aydan ödədikləri sosial ödənişlər və tibbi sığorta haqqı da artacaq. Belə ki, fərdi sahibkarlar bu aydan Dövlət Sosial Müdafiə Fonduna sumqayıtda qeydiyyatda olanlar 67,5 manat əvəzinə 77,6 manat ödəyəcəklər. Pravda Azın xəbərinə görə bu barədə iqtisadçı Samir Əliyev məlumat verib. Samir Əliyev bildirib ki, icbari tibbi sığorta haqqı 12 manatdan 13,8 manata yüksəlir. Yəni, Bakıda işləyənlər ayda hesabına 100 manat pul gəlsə, üstünə 5 manat 5 qəpik qoyub hökumətə qaytarmalı olacaqlar.